Bugün cəbhədən yaxşı xəbərlər gəlir. Gün ərzində müntəzəm olaraq mənə döyüş bölgələrində aparılan əməliyyatlar haqqında məlumat verilir. Müvafiq göstərişlər verilir mənim tərəfimdən. Demək olar ki, hər saat müxtəlif bölgələrdə baş verən hadisələrlə bağlı məlumat daxil edilir. Həm Müdafiə Nazirliyi və digər qurumlar məni məlumatlandırırlar. Hər gün operativ müşavirələr keçirilir. Bir sözlə, vəziyyət tam nəzarət altındadır və bu müddət ərzində işğal edilmiş torpaqlarımızın bir hissəsi işğalçılardan azad edilibdir. 100-dən çox yaşayış məntəqəsi, şəhərlər, kəndlər işğalçılardan azad edilibdir. Azad edilmiş şəhər və kəndlərimizdə artıq Azərbaycan bayrağı ucaldılıbdır və bu şəhər və kəndlərimizin video görüntüləri Azərbaycan ictimaiyyətinə təqdim edilir və hər kəs görə bilər ki, vəhşi düşmən bizim şəhər və kəndlərimizi nə günü vurur. Bir dənə də salamat bina qalmayıb, bütün binalar, evlər, inzibati binalar, sosial obyektlər, tarixi, dini abidələrimiz mənfur düşmən tərəfindən dağılıb. İşğal edilmiş torpaqlar və dağıntılar erməni vandalizminin canlı şahidləridir və Ermənistan dövləti bu cinayətlərə görə məsuliyyət daşıyır və cavab verəcəkdir. Mən tapşırıq vermişəm ki, işğaldan azad edilmiş bütün bölgələrdə təftiş işləri aparılsın, bütün dağıntılar qeydə alınsın, aktlar tərtib edilsin, bizim vətəndaşlarımızın dağıdılmış əmlakı uç otağı alınsın və əlbəttə ki, Ermənistan dövləti bu hərbi cinayətlərə görə cavab verəcək. Bir daha bütün dünya gördü ki, hansı vəhşilərlə biz üzücəyik. Və bugün Azərbaycan əskəri və zabiti döyüş meydanında düşmənə dərs verir, düşməni yerinə oturdur, düşməni torpaqlarımızdan qovur. Biz qan tökürük, şəhidlər veririk, hərbçilər, eyni zamanda mülki şəxslər şəhid olur. Ermənistan döyüş meydanında bizim qarşımızda duruş gətirə bilmir və yenə də hər zaman olduğu kimi öz çirkin əməllərini yaşayış məntəqələrimizin, mülki əhalinin yaşadıqları yerləri atəşə tutur. Və bu namərd atəş nəticəsində 60-dan çox mülki şəxs həlak olubdur. 300-ə yaxın mülki şəxs yaralanıbdır. 2 gün bundan əvvəl milli qəhrəman Şükür Həmidov qəhrəmancasına həlak olub. Şükür Həmidov 2016-cı il aprel döyüşlərində qəhrəmanlıq göstərmişdir və mənim tərəfimdən ona milli qəhrəman fəxri adı verilmişdir və milli qəhrəman ulduzunu şəxsən ona təqdim etmişdim. Təklif edirəm ki, döyüşlərdə şəhid olmuş bütün şəhidlərimizin xatirəsi bir dəqiqə sükutla yad edilsin. Allah rəhmət eləsin. Yaralı hərbçilərimizə və mülki şəxslərə Allahdan şəfa diləyirəm. Bu günlər ərzində biz bir də gördük ki, Ermənistan bu torpaqlardan öz xoşu ilə çıxmaq fikrində deyil. Bir də gördük ki, Ermənistan bu 30 il ərzində sadəcə olaraq vaxt udmaq, danışıqlarda imitasiya aparmaq və status quo-nu əbədi etmək fikrindəyik. Əfsuslar olsun ki, beynəlxalq vasitəçilər
işğalçı dövlətə lazımı təzyiq göstərə bilməmişdilər, yaxud da ki, bunu etmək istəməmişdilər. Əks təqdirdə BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi kağız üzərində qalmazdı. Onu da bildirməliyəm ki, bir neçə gün bundan əvvəl həmsədr ölkələr tərəfindən BMT Təhlükəsizlik Şurasının iclası keçirilmişdir və iclasda bizi qane etməyən və faktiki olaraq 93-cü ildə qəbul edilmiş qətnamələr üzərində xətt çəkmək mənasını daşıyan sənəd irəli sürülmüşdür. Biz buna qəti şəkildə etiraz etdik. Bu, ədalətsizliyin növbəti təzahürüdür. İkili standartların növbəti təzahürüdür. 93-cü ildə qəbul edilmiş qətnamələr Azərbaycan ərazi bütövlüyü haqqında açıq aydın mövqe bildirir. 93-cü ildə qəbul edilmiş qətnamələr tələb edir ki, erməni silahlı qüvvələri işğal edilmiş torpaqlardan tam, dərhal və qeyd-şərtsiz çıxarılsın. Bu günlərdə təqdim edilən layihədə bu müddəalar yoxdur. Bir sözlə, bu addım Azərbaycana qarşı növbəti təhribat kimi qiymətləndirilir və biz öz səsimizi ucaltmışıq və şadam ki, Təhlükəsizlik Şurasına üzv ölkələrin bir neçəsi buna etiraz etmişdir. Baxmayaraq ki, onlara böyük dövlətlər tərəfindən təzyiqlər göstərilmişdir. Ancaq bu ölkələr Azərbaycanın hal-hazırda sədrlik etdiyi qoşulmama hərəkatına üzv ölkələrdir və Azərbaycana onlar tərəfindən göstərilən dəstək əlbəttə ki, çox yüksək qiymətləndirilir və onu göstərir ki, qoşulmama hərəkatı çərçivəsində yüksək səviyyəli həmrəliyi var. Bir sözlə, bu siyasi addım iflasa uğradı, heç bir sənəd qəbul edilmədi və hesab edirəm ki, bu bizim növbəti siyasi qələbəmizdir. Necə ki, döyüş meydanında biz qələbə qazanırıq, siyasi müstəvidə də qələbə qazanırıq. Düşməni necə ki, döyüş meydanından qovuruq, düşmənin havadarlarının təhribat xarakterli addımlarına da lazımlı cavab veririk. Azərbaycan tək deyil, beynəlxalq birlik tərəfindən ərazi bütövlüyümüz tanınır. Biz beynəlxalq hüquq normalar çərçivəsində fəaliyyət göstəririk. Baxmayaraq ki, Ermənistan dəfələrlə bu müddət ərzində bizi təhribata çəkib, Ermənistan ərazisindən bizim hərbi mövqələrimizi atəşə tutub, yaşayış yerlərimizi atəşə tutub, Gəncə şəhərinə Ermənistan ərazisindən iki dəfə ballistik raketlərlə zərbə vurub, atəş açıb, bunun nəticəsində günahsız insanlar həlak olublar. Hər gün Tərtər, Ağdam və digər cəbhə boyu şəhərlərinə, şəhərlərimizə və kəndlərimizə yüzlərlə, minlərlə mərmi atılır. Amma beynəlxalq birlik buna səssiz qalır. Vasitəçilər buna səssiz qalır. Bunların indi dərdi azarı Ermənistanı bu vəziyyətdən çıxarmaqdır. Bunun bir yolu var. Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan çıxmalıdır. Rədd olmalıdır. Bunu beynəlxalq hüquq tələb edir. Ancaq onlara təzyiq göstərilmir. Əksinə, bizə təsir və təzyiq cəhdləri müşahidə olunur. Əlbəttə ki, heç kim bizə təsir edə bilməz. Bizim iradəmizə heç kim təsir edə bilməz. Sadəcə olaraq, bizim hərbçilərimiz və vətəndaşlarımız bilsinlər ki, həm cəbhədə, həm siyasi arenada çox ciddi mübarizə gedir. Çox ciddi mübarizə gedir. Biz döyüş meydanında qan tökürük. Bu qəhrəmanlarımızın canı, qanı bahasına torpaqlarımızı işğalçılardan azad edirik. Eyni zamanda siyasi səhnədə də müqavimət göstəririk, mərdlik göstəririk, öz mövqeyimizi müdafiə edirik.
İki dəfə Ermənistanın xahişi ilə, böyük dövlətlərin təklifi ilə atəşkəs elan olunmuşdur. İki dəfə də Ermənistan bu atəşkəsi pozub. Birinci dəfə elə bir gün keçməmiş Gəncəni bombalamışdır. İkinci dəfə atəşkəsdən iki dəqiqə sonra atəşkəsi pozmuşdur. Belə olan halda Azərbaycan əlbəttə ki, onlara layiqli cavabını verib və verəcək. Bundan sonra da düşməni torpaqlarımızdan qovacaq. Sona qədər qovacaq. Bizim bir şərtimiz var. Əgər Ermənistanın təəssübkeşliyini çəkən, onlara havadarlıq edən və faktiki olaraq 30 ilə yaxın bizim torpaqlarımızı işğal altında qalması üçün ermənilərə, Ermənistana şərait yaradan ölkələr atəşkəs istəyirlərsə, Ermənistana təzyiq göstərilməlidir. Ermənistan baş naziri bəyanat verməlidir ki, Ermənistan işğal edilmiş torpaqlardan çıxacaq. Belə bir bəyanat biz eşitməmişik. Əksinə, xalqların öz müqəddəratı haqqında danışır və faktiki olaraq danışıqlar prosesini məhv edibdir. Atəşkəs qeyd şərsiz ola bilməz. Yenə 27 il, yenə 30 il bizim başımızı aldatacaqlar. Yenə 30 il bura nümayəndə heyətləri gələcək, danışıqlar aparılacaq. Yığılmışıq biz boğaza. Azərbaycan xalqının səbri tükənib. 28 il bundan əvvəl Minsk qrupu yaradılır. 28 il bizi aldadıblar. 28 il bizə söz veriblər, vəd veriblər. Gözləyin, dayanın, Ermənistanı təzyiq edəcək, belə eləyəcək, elə eləyəcək. Hamısı yalan idi. Hər kəs də bunu görür. Və mən də xalqıma hər zaman həqiqətləri demişəm. Nə var onu da demişəm. Və bugün də nə var onu deyirəm. Və bildirməliyəm ki, bugün Ermənistan silahlanır. Bugün hər gün Ermənistana ən müasir silahlar göndərilir. Bu silahların siyahısı bizdə var. Reislərin bütün deməli məlumatları bizdədir. Nə vaxt hardan, hansı şəhərdən uçub və Yerevana nə vaxt gəlib və içində nə var. İndi döyüşlər zamanı 300-ə yaxın Ermənistan tankı ya məhv edilib, ya da ki hərbi qənimət kimi götürülüb. Hardandır bu qədər bunlarda pul? Kasıb bir ölkədir. Nə pulu var, nə imkanı var. Müftə alıbdır. 6 S-300 hava hücumuna qarşı Zenit raket kompleksi məhv edilib. Onların qiyməti bəllidir. Hardandır bu? Tor, ASA, Zenit raket kompleksləri, pilotsuz uçuş aparatları, təyyarələr, hansılar ki artıq Azərbaycan tərəfindən məhv edilib. Toçka U, SKAD hardandır? Pulsuz verilir və verilir. Biz də buna səssiz qala bilmərik. Hər kəs bunu bilsin. Biz tək başına vuruşuruq, tək başına. Mən bunları deyirəm ki, ilk növbədə Azərbaycan xalqı real vəziyyəti bilsin və bilsin ki, nəyin bahasına biz torpaqlarımızı işğalçılardan azad edirik. Və bilsin ki, əgər Ermənistana bu 27-28 il ərzində maliyyə, hərbi, siyasi yardım göstərilməsəydi, çoxdan torpaqlarımız işğalçılardan azad olunardı. Öyə də sülh yolu ilə. İndi baxın, necə erməni əskərləri qaçır döyüş meydanından. Bütün bu görüntülər var. İndi bu görüntülərin bir hissəsi sadəcə olaraq mətbuatda öz əksini tapır. Amma bu çox geniş bir video məlumatdır. Əgər bu silahlar olmasaydı, bu siyasi dəstək olmasaydı, saxlaya bilərdim ki, Ermənistan bizim torpaqlarımızın işğal altında? Əlbəttə ki, yox.
Mən demişəm, biz onları qovuruq və qovacağıq. Azərbaycan qarşısında heç kim dura bilməz. Və biz haqlıyıq. Biz öz torpağımızda vuruşuruq. Öz ərazi bütövlüyümüzü bərpa edirik. Ermənistan ərazisinə keçməmişik. Belə fikrimiz yoxdur. Belə fikir olsaydı, çoxdan bunu edərdik. Və bunu etmək üçün o qədər də böyük səy göstərmək də lazımdır. Döyüş meydanında biz uğurlar qazanmışıq. Ancaq eyni zamanda bu döyüşlər onu göstərdi ki, hələ də qüsurlar da var, çatışmamazlıqlar da var və onları biz operativ qaydada aradan qaldırırıq və eyni zamanda bu döyüşlərdən sonra ikinci Qarabağ müharibəsi başa çatandan sonra bütün döyüş zamanı əldə edilmiş uğurlar və çatışmamazlıqlar ciddi təhlil edilməlidir və baxmayaraq ki, bugün Azərbaycan ordusu dünya miqyasında güclü ordular sırasındadır. Biz bundan sonra ordu quruculuğu işində daha müasir metodlardan istifadə etməliyik. Bu döyüşlər bizim üçün böyük təcrübədir. Biz gördük ki, bəzi hallarda bizim hərbi arsenalımızda olan bəzi silahlar müasir döyüşlərdə o qədər də lazım olmur. Əksinə, bugün yüksək texnoloji mərhələyə biz qədəm qoymuşuq və əlbəttə ki, texnologiyalar, peşəkarlıq böyük dərəcədə hər bir ordunun uğurunu təmin edir. Ancaq, mən bunu demişəm, bir də demək istəyirəm ki, torpaqları işğalçılardan azad edən əskərlər və zabitlərdir. Bayrağı da onlar qaldırırlar. Torpağı da onlar işğalçılardan təmizləyirlər. Ona görə növbəti günlərdə, bugün bu barədə biz danışacağıq, növbəti günlərdə bizim hərbi əməliyyatlarımız elə aparılmalıdır ki, onların səmərəsi daha da təsirli olsun. Vaxt itirməyək. Bəzi hallarda yubanmalar var. Bəzi hallarda yubanmalara heç bir əsas gətirə bilmirlər. Bütün bunları biz təhlil edirik, təhlil edəcəyik. Yenə də deyirəm, Azərbaycan ordusu böyük rəşadət göstərir, peşəkarlıq göstərir. Biz 90-cı illərin əvvəllərində bir neçə il ərzində torpaqlarımızı itirmişik. Bugün hələ bir ay keçməyib, artıq Füzuli, Hadrut, Cəbrayıl, Zəngilan, Kəlbəcər, Qubadlı rayonlarının bir hissəsi işğalçılardan azad edilir. Və hər gün, yenə deyirəm, cəbhədən yaxşı xəbərlər gəlir. Düzdür, bəzi istiqamətlərdə ciddi düzəlişlərə ehtiyac var. Amma bütövlükdə qarşımızda duran hədəfə biz çatırıq. Hər gün gələn gün üçün döyüş tapşırığı verilir. Mən bu döyüş tapşırığını təsdiqləyirəm və demək olar ki, bu tapşırığın böyük hissəsi icra edilir. Mən əminəm ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Biz öz torpağımızda vuruşuruq. Haqq, ədalət bizim tərəfimizdədir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Tarixi ədalət bizim tərəfimizdədir. Və biz ərazi bütövlüyümüzü bərpa etməliyik. İşğalçıları öz torpaqlarımızdan qovmalıyıq. Ölkəmizin suverenliyini təmin etməliyik. Əminəm ki, biz buna nail olacağıq. Amma buna nail olmaq üçün əlbəttə ki, hər bir vəzifəli şəxsdən böyük məsuliyyət tələb olunur, cəsarət tələb olunur və nizam-intizam tələb olunur. Mən bu günlər ərzində müntəzəm olaraq Azərbaycan xalqına müraciət edirəm. Öz fikirlərimi bildirirəm, uğurlar haqqında məlumat verirəm,
Bugün de Azerbaycan halkını emin etmek istedim ki, bundan sonra da biz hak yolumuzdan dönmeyeceğiz. Hiçbir güve bizim irademize tesir edebilmez. Düşmanı sona kadar kovacağız, arazi bütünlüğümüzü berpa edeceğiz.